Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. İrana casusluq etməkdə şübhəli bilinən daha bir nəfərin saxlanıldığı bildirilir. Gündəm az xəbər verir ki, bu barədə Möcüzə Telegram kanalı məlumat yayıb. Məlumatda saxlanılan şəxsin Müsəlman Birliyi Hərəkatının himnini yazan Kamran Kərimov olduğu bildirilib. Onun Kamran Fərat kimi tanındığı deyilir. Qeyd edək ki, Kamran Fərat'ın mahnıları YouTube platformasında yüz minlərlə insan tərəfindən dinlənilir.